Allah, üzümü tutub Azərbaycan xalqımın imkanlı oğullarından, şəxslərindən kömək istəyirəm. Mən süt vəzə xərçəngindən əziyyət çəkirəm. Üstəlik döşümün böyründə yarada çıxıb, qolumu tutub, şişib, damarlarımdan durub gəzə bilmirəm. Xahiş edirəm, imkanlı şəxslərdən mənə kömək eləsin. İynəmin biri 130 manat, 150 manatdır. Yoldaşım xəstədir, 5 ildir. 5 dəfə operasiya olunub, heç imkanım yoxdur. Xahiş edirəm, imkanlı şəxslərdən mənə kömək eləsin.